Niye dağıtmışsan evi, eşiyi? Axı neyləmişdim sənə a düşmən? Sındırıb taxtımı, qırıb beşiyi. Axı neyləmişdim sənə a düşmən? Şeytansan, iblissən, qərəz qəsmisən. Evi uçurmusan, bağı kəsmisən. Burada yüz yol mənlə çörək kəsmisən. Axı neyləmişdim sənə a düşmən? Mən getdim, malımı sən aparmısan. Doyurub qarnını qab yalamısan. Eşib məzarları cor talamısan. Axı neyləmişdim sənə a düşmən? Dağ çəkdin bir nəslin sinəsi üstə. 30 il göz yolda qulağım səstə. Hələ də durmusam mənimlə qəstə. Axı neyləmişdim sənə a düşmən? Uzaq ol, yasının qırxı çıxmamış. Babəkin əlləri qana batmamış. Ay evi dağılmış, beli qırılmış. Axı neyləmişdim sənə a düşmən?